Son günlər düşük, bambulu hərəkətləri ilə Ümumrespublika nifrətini və söyüşünü qazanan belə bir şəxs var. Ata Abdullayev Azərbaycan hakimiyyətinin himayəsi altında müxalif insanlara qarşı çirkin vasitə kimi istifadə edilən Abdullayevin kimliyinə bu videoda aydınlıq gətirəcəyik. Bəri başdan bildirək ki, mütəşəkkil dəstə çərçivəsində Ata Abdullayev 2010-cu ildə Azala qarşı dəraduzluq eləmiş və şirkətə 100 min manata yaxın ziyan vurmaqda təqsirləndirilərək barəsində 7 ilə qədər şərti cəza çıxarılıb. Məlumat verək ki, izləyəcəyiniz faktlar Azadlıq qəzetinin 28 aprel 2011-ci il sayında dərc edilən Ata Abdullayevin Cinayət Aləminə Səfəri adlı məqalədən götürülüb. Məqaləni təqdim edirik. Bu adam Azərbaycan Respublikası yanında hansısa İctimai Şuranın rəsmən tanınan üzvüdür. Daxili İşlər Nazirliyinin nümunəvi vətəndaş sayaraq həmin şuraya daxil etdiyi bu adamın istintaqa verdiyi ifadə ilə tanış olun və İctimai Şura adlandırılan həmin təsisatda başqa kimlərin ola biləcəyini təsəvvür edin. Biz onun etiraf ifadəsini olduğu kimi dərc edirik və bəzi məqamlara yüngülvari şərhlərimiz olacaq. Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 271.2.1, 271.2.3, 177.3.1 və 177.3.2 maddələri ilə elan edilmiş ittiham üzrə dindirilmiş Abdullayev Ata Eldaroğlu, ona ittiham elan edilmiş cinayətlərin törədilməsində özünü təqsirli bilmiş, əmrlərindən səmimi peşman olduğunu göstərmiş, törətmiş olduqları cinayətlərin törədildiyi yeri, vaxtı və digər halları barədə istintaqa ətraflı ifadələr vermişdir. Ata Abdullayev göstərir. Mən Vaqif Mirzəzadə, Olovi Mityu Olenravaju, Ubimaga Antoni Onetule, Samson Şetu ləqəbli şəxs və qeyrilərindən ibarət mütəşəkkil dəstə tərkibində kompüter informasiyasına qanunsuz daxil olmaqla özgənin külli miqdarda əmlakını gizli olaraq talamaqda ittiham edilirəm. Mənə ittiham elan edilmiş cinayətlərin törədilməsində özümü tam təqsirli bilirəm. Əməllərimdən səmimi peşman olmuşam. Lakin mən heç vaxt kompüter informasiyasına daxil olmamışam. Mən ancaq elektron biletlə uçmaq istəyən sərnişinlər tapıb, onlar barədə məlumatları Vaqifə, Olovya, Antoniya, Samson və Şeytuya göndərmişəm ki, həmin şəxslər üçün elektron biletlər yazdırsınlar. Onlar da həmin biletləri yazıb mənə qaytarıblar. Mən də biletləri sifarişçilərə verib, biletlərin pullarını yığıb, öz faizimi götürüb, yerdə qalan hissəsini ya əlbəəl onlara vermişəm, ya da postla onlara göndərmişəm. Kirayənişin məsələsi. Bakı şəhəri 28 May küçəsi 11 saylı evin 1-ci mərtəbəsində yerləşən 20 saylı evimizi qardaşım Elnur 2008-ci ilin iyun ayında kirayəyə vermişdi. 2-3 gün idi ki, kirayəçilər işləyirdilər ki, onların yanına gələrək problemlərə olsa mənə deyəcəklərini söylədim. Həmin kirayəçinin adı yadımdan çıxıb, onun adını qardaşım Elnurdan öyrənib deyərəm. Amma həmin kirayəçi tez-tez Moskvaya gedirdi. Mən də həmin vaxt aviabiletlərin alverini edirdim. Odlar Yurdu Universitetinin böyründə fəaliyyət göstərən bilet satışı ilə məşğul olan Sindibad Travel-də işləyən İbrahim Dayıgildən aviabiletlər alıb müxtəlif müştərilərə satırdım. Bu fəaliyyətdən hər biletdən 18-9 manat gəlir əldə edirdim. Bu məqsədlə də kirayəçimizə təklif etdim ki, Moskvaya uçarkən ona bilet lazım olsa, aviabilet təşkil edə bilərəm. Mən ona deyirdim ki, kassadan 1 manat ucuz bilet təşkil edə bilərəm. Həmin şəxs mənə bildirdi ki, onun özü aviabiletlərin dəyərinin 50%-nə aviabiletlər alır. Onun belə tanışı var. Həmin şəxs mənə Vaqif Mirzəzadənin mobil telefon nömrəsini verib bildirdi ki, Vaqif aviabiletlərin dəyərindən 50% ucuz qiymətə biletlər təşkil edir. Mən söyüş qoyub belə bir şeyin mümkün olmadığını bildirdim. Belə olan halda kirayəçimiz öz mobil telefonundan Vaqifin mobil telefonuna zəng edib telefonu mikrofona qoydu. Onunla danışdı və mənim də eşitdiyim tərzdə onunla danışaraq soruşdu ki, Vaqulya, Moskvaya aviabilet neçəyədir? Eyni zamanda ondan soruşdu ki, əgər səndən həftəyə 3-4 dənə Moskvaya bilet istəsələr, neçəyə təşkil edə bilərsən? Vaqif də bildirdi ki, biletin birini 150 ABŞ dollarını təşkil edə bilərəm. Həmçinin dedi ki, əgər müştərilərin həftə ərzində sayı, yəni patoku çox olsa, biletlərin dəyərində endirim edib hər bileti 130 dollara təşkil edə bilər. Bundan sonra kirayəçimiz mənim 055 saylı mobil telefon nömrəmi Vaqifə verib ona dedi ki, aviabilet tapmaq üçün ona müraciət etdikdə mənə aviabiletlər təşkil etsin. Vaqif də razılığını verdi. Kirayəçi obyektə gəlir.
Kirayəçimiz səhər gün Vaqifin bizim obyektin yuxarı tərəfində görüş verdi. Vaqif üç yerə görüş verdi. Gah dedi, konservatoriyanın qabağına gəl, gah dedi, Milli Bankın qabağına gəl. Mən ona dedim ki, bizim obyekt buta restoranının yanındadır. Ona obyektimizin yanına gəlməsini təklif etdim. Mən obyektdə yuxarı otaqda oturmuşdum. Axşam saat 6-7 radələri idi. Bir də gördüm ki, əvvəlcə kirayəçimiz, sonra da Vaqif otağa daxil oldu. Vaqif uca boylu, burnu biraz spesifik quruluşlu, saçı şümal və dağınıq formada olub alnına tökülmüş bir şəxsdir. Həmin vaxt Vaqifin yanında tanımadığım bir şəxs də var idi. Vaqifin qollarında narkomanlara xas olan kəsik yerləri var. Bu görüşdə Vaqif dedi ki, mən elektron biletlər təşkil edəcəyəm. Ondan soruşdum ki, elektron bilet nə olan şeydir? Vaqif dedi ki, biletlər ələ verilmir. Sən aviareyslərlə Bakıdan xaricə və əksinə uçmaq istəyən şəxslərin pasport göstəricilərini mesajla mənə göndərəcəksən, mən də həmin şəxslərin adına elektron biletlər təşkil edib, kodlarını sənə göndərəcəyəm. Vaqif mənə bildirdi ki, sifariş verəcəyim hər bilet üçün mənə 40, 50, 60 ABŞ dolları verəcək. Mən də onunla razılaşıb dedim ki, müştərim olsa verərəm. Vaqif həmçinin mənə bildirdi ki, Bakıda elektron aviabiletlərin onun təklif etdiyi qaydada satışı ilə məşğul olan tanışları var ki, bu işdən əldə etdikləri gəlirlə, özlərinə Hammer markalı avtomaşınlar alıblar. Bu razılaşmamızdan sonra təxminən 20 gün bilet üçün mənə müraciət edən olmadı. Amma tanışlığımızdan keçən hər gün ərzində Vaqif mənə səhər və axşam saatlarında gizli nömrədən zəng edib soruşurdu ki, qaqaş, nə oldu, elektron aviabiletlər üçün müştəri tapa bilməmsənmi? Həmçinin deyirdi ki, bu sistemi bir azdan, bu yaxınlarda bağlanacaq. Mən də ona bildirdim ki, birinci müştərim olan kimi sənə bildirəcəyəm. Fədakar sınaq 2008-ci ilin oktyabrın 24-də Abdullayev ata Eldaroğlu, onun anası Yusifova Şailə Səməd qızı və həyat yoldaşı Muradova Dilarə İlham qızı Bakı-Moskva reysi ilə uçublar. İsi baba 33 ət işarəsi cimaylik.com elektron ünvandan Cezi Westmoreland'ın 7655 sayılı Visa kredit kartına daxil olmaqla götürülən 514 manat 80 qəpik pul saxta elektron biletlərin alınmasına sərf edilib. Vaqif mənə dedi ki, Moskvadan qaydandan bir gün qabaq ona zəng edim. Mənim üçün geriyə elektron aviya bilet təşkil etsin. İki gün orada qalandan sonra Vaqifi yığdım və mənə geriyə bilet təşkil etməsini xahiş etdim. Vaqif də mənə eyni qayda ilə Moskva-Bakı reysinə elektron aviya bilet təşkil etdi. Bakıya qaydandan 2-3 gün sonra hər iki bilet üçün Vaqiflə bizim ofisin yanında görüşdüm və ona 400 ABŞ dolları verdim. Bu faktdan sonra mənim Vaqifə etibarım artdı. Qərara gəldim ki, mənə aviya bilet üçün müraciət edən müştərilərim olanda telefon vasitəsilə mesaj yazıb müştərilərin anket məlumatını Vaqifə göndərim. Vaqif də mənim sifarişim əsasında müxtəlif şəxslərin adlarına elektron aviya biletlər təşkil edib, biletin kodunu və reislərin nömrəsini mesajla mənə göndərirdi. Mən də mesajla eyni qaydada biletlərin kodunu və reislərin nömrəsini bilet təşkil etdiyim şəxslərə verirdim. Bu xidmətlərimə görə Vaqif hər biletdən mənə biletin qiymətindən asılı olaraq 40, 50, 60, bəzən də 200 dollar verirdi. Biletin qiyməti baha olanda Vaqif mənə daha çox pul verirdi. 2008-ci ilin iyun-noyabr ayları ərzində Vaqifdən təxminən 40-45 ədəd elektron aviya bilet alıb satmışam. Alver şadırığı gedir. Bu minvalla Vaqifdən alıb satdığım elektron biletlər üçün Vaqifə təxminən 4000 dollar vermişəm. Bu pulları ona hissə-hissə vermişəm. Həmin pulları Vaqifin özünə, qardaşı Fəridə və Vaqifin dostu Elyara vermişəm. Elyar da elektron biletlərin alqı-satqısında Vaqiflə şərik idi. Belə ki, onlardan alıb satdığım biletlərin pullarını gecikdirəndə Elyar mənə hədə-qorxu gəlib deyirdi ki, onlar Dubayda tanınmış həbsxanada yatıblar. Əgər biletlərin pulunu ödəməsəm, mənim üçün pis olar. Vaqif tutulmamışdan 15-20 gün qabaq Milli Təhlükəsizlik Nazirliyinin Nəsimi rayon idarəsinin aşağı hissəsinə gəlib mənimlə görüşdü və bildirdi ki, onu dirəyiblər, biletlərin pulunu ona verim. Mən də dedim ki, imkanım yoxdur, gözlə verərəm. Vaqif mənə dedi ki, qaqaş, kür sənin başına, işləyə bilmirsən, iş qızışıb, bu işlə xamber alanlar var. İşlə, mən də sənə çoxlu xeyir verim. Həmin vaxt müştərilərim az idi. Vaqif mənə təklif etdi ki, ona çoxsaylı müştərilər verib. Xeyrimi götürməyib, borclarımı bağlayım.
Vaqifin hesablamağına görə mənim ona 2000 dollar borcum var idi. Bu borc indiyə qədər qalır. Həmin borcu məndən bir neçə dəfə onun qardaşı Fərid də tələb edib. Vaqif bir neçə dəfə anama zəng edərək hədə-qorxu gəlib ki, pulumu verməsə ata üçün pis olacaq. Mən özüm türmədə yatmışam, ataya pislik edərəm. Mən arxasız deyiləm. Beləliklə bildim ki, Vaqif bu elektron avia biletləri qanunsuz yolla təşkil edir. Belə ki, bir dəfə Türk Hava Yolları ilə elektron avia bilet təşkil etdiyim şəxs mənə zəng edərək dedi ki, qeydiyyatda ondan adını olan biletin dəyəri ödənilmiş kart sahibinin kredit kartının surəti də əlavə edilməlidir. Bu barədə Vaqifə dedim. Dönə-dönə ondan soruşdum ki, bu işdən avia kampaniyaları ziyan yoxdur ki. Vaqif də bildirdi ki, onlar pullarını alırlar, qələt edirlər. Visa kartlarının surətini mən onlara elektron postla göndərəcəm. Vaqif deyirdi ki, ona deyirlər ki, mənim polislərlə sıx əlaqəm var. Deyirdi ki, sən itlərlə oturub durursan. Bu fəaliyyətdən təxminən 3-4 min dollar pul qazanmış olardım. Müştərilər həmin biletlərin pulunu qabaqcada mənə vermirdilər. Uçub gedəndən və ya gələndən sonra biletin pulunu ödəyirdilər. Vaqiflə elektron aviabilet alveri edərkən mənə deyirdi ki, ondan başqa Azərbaycanda bu yolla aviabilet təşkil edən 2-3 nəfər də var. Mən ondan həmin şəxslərin kimliyi ilə maraqlananda mənə dedi ki, anket doldurursan. Dedim ki, anket doldurmuram. De görüm, kimlər məşhur olur. Lakin Vaqif mənə demədi. Zəncilər deyirlər ki, onlar atadan başqa heç kimi tanımayıblar. Mən Qarabağ futbol komandasında bir il öncə nəzarətçi işləmişəm. Həmin vaxt xarici ölkə vətəndaşı olan Negr Abdulla tanış olmuşam. Ona dedim ki, əgər aviabilet almaq istəsə, Nigeriyaya uçanda mənə desin. Ona qiymətindən 400-500 dollar ucuzuna xarici uçmağa elektron aviabilet təşkil edərəm. Abdul mənə dedi ki, onun Tony adlı tanışı var və o Bakıda yaşayır. Elektron aviabiletlər təşkil edir. Tony-dən başqa Abdul zəng edib Şeto adlı şəxslə danışırdı və ona elektron aviabiletlər sifariş verirdi. Samsun adlı Nigeriya vətəndaşı da bu işlə məşğul olur. Mən Abdul, Samsun və Tony vasitəsilə dəfələrlə özümə, anama, qardaşım Elnura, onun həyat yoldaşına, özümün həyat yoldaşıma, anamın rəfiqəsi, onun qızına elektron aviabiletlər almışam. Vaqif, Tony, Abdul və Samsun adlı şəxslər vasitəsilə də aviabiletlərin qanunsuz satışı ilə məşğul olurdu. Mən özüm Vaqifin vasitəsilə Ağzabəddən olan Sahib Muradov, Teymur dayı, Tahir Əmirquliyev, Elgiz, Vaqif Qubadov üçün Azalın, Aeroflotun reislərinə elektron aviabiletlər əldə edib satmışam. Həmin şəxslərin tam anket məlumatlarını bilmirəm. Onlar hamısı Moskvada yaşayır. Sahib dayı hər ziyarətində olduğu üçün onu Hacı Sahib kimi tanıyırlar. Hacı Sahib mənə elektron biletlərlə uçmaq istəyən şəxslərin məlumatını göndərirdi. Mən də biletləri yazdırıb ona göndərib pulunu alırdım. Onun sifarişi ilə bacısına, yoldaşına, bacısı uşaqlarına və digər şəxslərə biletlər alıb satmışam. Yeni epizodlar. Hacı Şahib və Balaşixa Vaqifin telefon nömrələrini öyrənib istintaqa bildirəcəyəm. Mən həmişə bilet sifariş verdiyim şəxslərin anket məlumatlarını Tony, Samsun və Abdullah mobil telefonla mesaj yazaraq göndərmişəm. Onlarla eyni qayda ilə biletlərin kodlarını və reislərin nömrəsini mesajla mənə göndəriblər. Sonra da eyni qayda ilə müştərilərə göndərmişəm. Mənim e-mailim elektron post ünvanım santino188@hotmail.com-dur. E-mailimin kodu isə 49-86-328-dir. Abdullah isə biletlərin pulunu əlbəl vermişəm.